Azərbaycan Tibb Universitetinin məzunu, cərrah-mama-ginekoloq Günay Əsədovanın fəaliyyət sahələrini sizlərə təqdim edirik. Yüksək riskli hamiləliklərin aparılması, vaginizmin müalicəsi, medikamentoz abort, kolposkopiya, histeroskopiya, sonsuzluğun müalicəsi, bütün və ginekoloji əməliyyatlar, təbii doğuş, qeysəriyyə əməliyyatı, boruların yoxlanması, endometrial patologiyaların müasir diagnostikası, uşaqlıq boynu krioterapiyası, ünvan, Medica Hospital və 10 saylı qadın məsləhətxanası. Bugün mən sizə ginekologiyada istifadə olunan kolposkopiya metodu haqqında danışmaq istəyirəm. Kolposkopiya müayinə metodu olaraq çox geniş spektrli, yüksək informativ və həm də çox da baha olmayan bir müayinə metodudur. Yalnız kolposkopiya bizə çox demək, uşaqlıq boynunun xəstəliklərinin, ən çox da uşaqlıq boynu xərçənginin vaxtında, erkən stadiyalarda aşkar etmək üçün çox köməyimizə çatan bir metoddur. Hər bir qadın 30 yaşdan sonra ginekoloqa müraciət eləyərkən həkimi tərəfindən əgər uşaqlıq boynunda hər hansı bir problemlə həkim rastlaşarsa, ona kolposkopiya müayinəsi əgər təqdim etmiş olarsa, bu metoddan imtina etməməlidir. Bu metoddan istifadə olunmalıdır. Kolposkopiya vasitəsilə biz uşaqlıq boynuna, uşaqlıq yoluna və vulvaya baxırıq və onlarda gedən hər hansı bir problemi, xəstəlikləri vaxtında aşkar etmiş oluruq. Kolposkopiyanı müxtəlif üsullarda aparmaq mümkündür. Bu üsullardan deməli, sadə kolposkopiya var, genişləndirilmiş kolposkopiya var, kolpomikroskopiya var, xromokolposkopiya var. Yəni bu üsullar müxtəlifdir və bu məsəl üçün sadə kolposkopiya vasitəsilə sadəcə olaraq deməli 8-20 dəfəyə qədər uşaqlıq boynu, uşaqlıq yolu, vulva, yəni aşağı cinsiyyət üzvlərinə baxa bilərik. Genişləndirilmiş kolposkopiyada xüsusi maddələrdən istifadə edərək diaqnozumuzu daha da dəqiqləşdirə bilərik. Kolpomikroskopiya dediyimiz üsulda isə artıq 8-20 dəfə yox, 160-280 dəfəyə qədər böyüdərək mikroskop cihazda bu deməli proseduru yerinə yetirmiş oluruq. Deməli, kolposkop gördüyünüz kimi, mən burada sizə göstərmək istəyirəm, kolposkop ştativə bərkidilmiş optik cihazdan ibarətdir. Deməli, kolposkop artıq müasir tibbdə, müasir ginekologiyada binokulyar optik cihazdan istifadə edirik. Deməli, kolposkopiya müayinəsindən öncə xəstə mütləq şəkildə xəstədən geniş anamnez toplamaq lazımdır. Çünki bunun bizim kolposkopiya protokolumuza təsiri çox böyükdür. Çünki deməli xəstədən anamnez toplayarkən onun hər hansı bir kontraseptiv tabletkaları qəbul etməsi, cinsi həyatının xüsusiyyətləri, bunlar uşaqlıq boynunun epitelisinə təsiri olduğuna görə, yəni bu təsir etdiyinə görə bu deməli məlumatları biz alıb mütləq şəkildə protokolda qeyd etməliyik özümüzdən. Hər hansı bir cinsi infeksiyalar keçirib-keçirmədiyi, partnyorunun sağlamlığı barədə, hər hansı bir uşaqlıq boynunda aparılmış əməliyyatlar və yaxud da hər hansı bir prosedurların olub-olmaması aydınlaşdırılmalıdır. Deməli, kolposkopiya zamanı mütləq şəkildə xəstə, yəni mən burada sizə xəstəni göstərə bilməyəcəm, təəssüf ki, individual və şəxsi bir müayinə metodu olduğuna görə, sadəcə olaraq prosesin ümumi sizin üçün aydın olması üçün aparılma taktikasını başa salacağım. Xəstə bir manual müayinəyə hazırlandığı formada, yəni müayinə olmadan öncə hazırlanır, uşaqlıq boynu güzgü ilə tapılır və kolposkop cihaz vasitəsilə xəstədən, deməli 25-30 cm aralıqda kolposkop cihazı yerləşdirilir. Bu cihazın o məsafədə yerləşdirilməsi bizə hər hansı bir uşaqlıq boynunda aparmaq istədiyimiz prosedurları, əgər yaxma götürmək istəyiriksə həmin anda yaxma götürürük, əgər material götürmək istəyiriksə material götürürük, biopsiya götürürük və yəni bu anda bu bizə imkan yaradır ki, bu məsafə bizə onu təmin etmiş olsun. Kolposkop cihazı həkimin solunda, müayinə materialları isə sağ hissədə yerləşdirilir bizə rahat olması üçün. Burada gördüyünüz kimi ginekoloji güzgü, kurçang, pazir üçün xüsusi
maddə yaxma analizləri üçün yəni çubuqlar və əşya şüşəsi, sirkə turşusu məhlulu və uksusumuz hazırdır. Bunlardan istifadə etməklə biz kolposkopiya müayinəsini yerinə yetirmiş oluruq. Həmin anda lazım olursa PAP analiz götürürük ki, PAP analiz uşaqlıq boynunda gedən dəyişiklikləri bizə erkən stadiyada aşkar etmək üçün deməli əlverişli bir metod sayılır. Və mən demək istəyirəm ki, xanımlarımıza bəzən onlar hər hansı bir şikayətləri olmadan həkimə müraciət eləmirlər. Sadəcə olaraq bilmək lazımdır ki, hər bir xəstəlik öz simptomatikasını çox gec də göstərə bilər. Ona görə də vaxtında, yəni profilaktik olaraq da həkimə müraciət eləməyi unutmasınlar və kolposkopiya müayinəsindən ildə bir dəfə də olsa uşaqlıq boynuna diqqətli baxılması üçün istifadə eləsinlər, müayinəyə gəlsinlər.